Bağışlayan və mehriban Allahın adıyla. Allahım, bu ayda Qədir gecəsinin fəzilətini mənə nəsib et. İşlərimi çətinlikdən asanlığa apar. Üzürlərimi qəbul et və boynumdan günahı və ağır yükü tök. Ey salih bəndələrinə mehriban olan. Bismillahirrahmanirrahim. Allahumma sayyir fihi umuri minəl usri iləl yusr. Çox gözəl dualardan biri. Allahım, duanın bir cümləsini sizə tərcüm edim. Allahım, nəsib et mənə bu günlərdə çətinliklərim asanlaşsın. Allahdan asanlıq istəyirik. Bəli, çətinliklərimizin asanlığını istəyiriksə, gərək özümüz mənəvi gücə malik olaq. Özümüz güclənməsək, qüdrətlənməsək, ruhi qüdrətə malik olmasaq, həmişə işlərimiz çətin olacaq. Özümüz güclənək ki, işlərimiz asanlaşsın. Güc istəyiriksə, iman və təvəkkül mühüm məsələlərdən biridir. İnsan imanlı olmalı və imanını günbəgün artırmalı. Ki, Quran-ı Kərim buyurur, Ya eyyuhəlləzinə amənu, aminu, ey iman əhli, imanlı olun. Yəni, günbəgün imanınızı artırın. İnsan çalışmalı, anbaan iman artmalı və anbaan Allahına tərəf yaxınlaşmalı və günbəgün mənəviyyata yüksəlməlidir. Bu, Allahın bizdən istəyidir. Hətta hədislərdə var ki, inanclı insan həmişə məşğuldur. Nə mənada? Yəni, inanclı insanın boş vaxtı olmaz. Belə ki, inanclı insan boş yerlərə ömrünü sərf etməz. Həmişə məşğuliyyətdədir, həmişə xidmətdədir, həmişə ucalır, həmişə yüksəlir və anbaan Allahına yaxınlaşır. Bu, duanın bir hissəsi. Amma duanın sonunda bir cümlə var. O cümlə bundan ibarət. Ya raufən bi ibadihi salihin. Ey salih bəndələrinə rauf olan Allah, mehriban olan Allah. Sən çox mehribansan. Salih bəndələrinə daha çox mehribansan və raufsan. Baxın, insan öndə dediyim kimi asta-asta, mərhələ-mərhələ Allahına yaxınlaşır. Quran-ı Kərimin təqdim etdiyi mərhələlər belədir. İnsanın birinci öz əməlləri salih olmalı, salih əməllərin yiyəsi olmalı. İkinci mərhələdə vücudu salih olmalı. Üçüncü mərhələdə daha da salih olmaq baxımından daha da yüksək məqamlara gedib çatmalı. Ki, bəzi yerlərdə Allah buyurur, İlləlləzinə amənu və aminu salihat. Bəzi insanların əməllərini tərifləyir Allah Taala. Bir pillə yuxarı deyir, axı bu son deyil. Gərək özün salih olasan, mən yutayı Allah və Rasul, fə ulaikə məəlləzinə ənəməlləh aleyhi minən nəbiyyinə və sıddıqinə və şühədəyə və salihin. Allah deyir, bəzi bəndələrim var, vücudları salihdir, özləri salihdir, canları salihdir. Siz Peyğəmbərə və Allaha itaət eləsiniz, o insanlarla siz yol yoldaş edərəm, o insanlarla dost olarsınız, fikir verirsiniz. Yəni, insanın vücudu olur salih. Ki, hər adama nəsib olmur. Quran-ı Kərim bölüb bunu. Bəzi vaxtlar deyir, Allah-u Teala buyurur ki, mən razı qaldım Peyğəmbər haqqını deyərkən ayəni səhabələrindən danışır. Allah Quran-ı Kərimdə buyurur, mən razı qaldım o gün sizin filan əməlinizdən Peyğəmbərə bəyət elədilər səhabələr. Allah deyir, o əməlinizdən razı qaldım. İz yubayunəkə təhtə şəcər. O zaman ki, səndən bəyət etdilər, mən onların o əməlindən razı qaldım. Amma onların özündən razı mı qaldım, yoxsa yox, bu zaman istəyir. Bir dəfə deyir, sən özündən razı qaldım. Bunlar fərqlidir. Ona görə birinci insan əməllərini islaha taparmalı, əməlin də islah etmək istəyirsə, əməl istəyirsə xalisləşsin. Hədisdə var, 4 dənə mərhələni keçməlidir bəşər. Bir əməlimiz istəyirsə xalisləşsin. Neynəməliyik? Baxın, birinci məsələ budur. Hədisdə belə qeyd olunur. İnsanların əziyyətinə dözməlidir. Biz bu dünyada yaşayırıq, müəyyən əziyyətlərlə üzləşəcək. Unutmayaq, əziyyətsiz insan yoxdur. Xüsusilə də insanların əziyyəti. Görsən, bəzi insanlara atası əziyyət verir, bəzi insanlara övladı əziyyət verir, bəzi insanlara cəmiyyət əziyyət verir. Xülasə, bu əziyyətsiz mümkün deyil yaşamaq. Bu birinci mərhələ, əməllərimizin xalisləşməsi üçün. İkinci mərhələ, insan yeməyinə fikir verməli, bütün günü yeməklə həyatını keçirməli.
çox yemək insanın mənəvi yoldan, mənəvi təkamüldə mani olur, insan qabağa gedə bilmir. Ona görə insan qidasına fikir verməlidir. Xüsusilə də halaldır, haramdır, buna daha çox fikir verməlidir. Ticarət edən insanlar, alqı-satqı ilə məşğul olan insanlar hər halda çox diqqətli olmalılar ki, pullarına haram qatışmasın. Çünki o haram pul insanın ruhuna çox mənfi təsiri var. Hətta bir şəxs yaxınlaşdı İmam Sadiq əleyhissalama. Dedi, ticarət edirəm. Tövsiyəm varmı mənə, yoxsa yox? İmam Sadiq əleyhissalam 5 dənə tövsiyə elədi ticarət edən insan üçün. Tövsiyələrə baxın. Buyurdu, birinci tapşırığım. Əleykə bisidqil lisan fi hədisik. Çalış ticarət edərkən düz danış. Yalan danışma. Düz danış, yalan danışsın, qazandığın pul haramdır və onun müqabilində aldığın hər hansı bir qida da haramdır. Bu birinci tövsiyəm sənə. İkinci tövsiyə. Və lə təqdum eymən fi ticarətikə. Nə isə satırsansa, nöqsanı varsa satdığın, onu gizlətmə. Danış ki, qarşı tərəf bilsin, aldanmasın. Qarşı tərəfi aldatma. Bu olmaz. Üçüncü tövsiyəm. Və lə təxun, xəyanət eləmə. Ticarətdə insanları aldatma. Saxtakarlıq eləmə. Dördüncü buyurdu, sənə inananı aldatma. Bəzi insanlar görsən, inanır. Deyir, gədək filan kəsə tanıyıram, onunla algı satıq edin. Amma filan kəs də daha da çox istifadə edir, onu aldadır. Sənə inanı aldatma. Bu, həqiqətən mühüm məsələlərdən biridir. İnsana bir nəfər inanırsa, onun inancından su istifadə edə bilməz. Və beşinci buyurdu, Və lə təxaf, qorxma ticarət edərkən. Yəni, ticarət etmək istəyirsənsə, həmişə qorxusun, ticarət eləyə bilmərsən, böyük işlər görə bilmərsən. Fikir versiniz, bu tövsiyələrdə imam ən çox kökləndiyi məsələ haramdan qaçmaq. Haramdan qaç ki, onun müqabilində, çünki qazandığın pul, aldığın hər hansı bir şey, o sənin ruhuna mənfi təsiri var. Bax, bu ikinci məsələ. İnsan istəyirsə, əməli xalisləşsin, ikinci məsələ budur, qidasına fikir versin. Belə ki, çox yemək insanı ilahi yoldan saxlayar. Hətta halal olsa da belə bütün günü yeməkdə insan ömrünü keçirərsə, yaxşı bir hal deyil. Amma hədis üçüncü nöqtəyə toxunur. Üçüncü nöqtə bundan ibarətdir. İstəyirsənsə, əməlin xalisləşsin, yəni biraz açıq hədisi, istəyirsən vücudun xalisləşsin, salihləşsin, neynəməlisən? Artıq görüşləri kənara qoy. Çox insanlarla görüşmək, onu ilə görüşmək, bunu ilə görüşmək səni mühüm məsələlərdən saxlayar. Çalış hədəfindən yayınma, çalış tutduğun məqsəddə addımla. Çox insanlarla görüş səni ilahi hədəfdən saxlayar. Hətta hədisdir İmam Sadiqdən. Nə gözəl hədisdir bu hədis həqiqətən. Əl-mər'u li nəfsihi ma ləm yuğrəf izə urifə Sara li qeyrihi, İmam Sadiq əleyhissalam buyurur. İnsan özü üçün yaşayar, tanınmayana qədər. Hələ ki, onu heç kəs tanımır, özü üçün yaşayır. Elə ki, tanındı, da başqaları üçün yaşayar. Elə ki, tanındı və məşhur oldu, elə istəyərlər onu ilə otursunlar, elə onu ilə söhbət eləsinlər. Bir var mühüm məsələlər, bir də var boş-boş məsələlər. Boş-boş məsələlərə görə saatlarla bir insanın, mühüm bir insanın mühüm vaxtını almaq, Qiyamət günü həmən insanlar da Allaha cavab verəcək, unutmasınlar. İnciyirlər, küsürlər, yox məni ilə oturmadın, gəlir mənlə oturasan. Oturanda da boş söhbətlər, lazımsız söhbətlər. Bu insanlar qiyamət günü cavab verəcək. O insana şərait yaratmaq lazımdır ki, böyük xidmətlər edə bilsin. Və bunu da dostlar əl-ələ verməli, insanlar əl-ələ verməli, şərait yaratmaq. Əlbəttə görüşməlidir. Amma hər şeyin həddi və çərçivəsində. Üçüncü buyurur, istəyirsənsə, Yüksək məqama gəlib çıxasan, neynəməlisən? Artıq görüşləri kənara qoymalısan, hədis deyir. Onu sevgidən çağırırlar. O da gözəldir, insanlar sevir. Hədislərdə var, İmam Səccad əleyhissalam buyurur, Vəcəlli fisudurin müminin vudda. İmam Səccad əleyhissalam buyurur, Allahım, inancılı insanların qəlbində mənə qarşı məhəbbət qoy. Əlbəttə o məhəbbətdən eləyir, amma hər məhəbbətdən edilən iş də düz deyil bəzi vaxtlar. Bunların hamısı nəzərə almaq lazımdır. Və dördüncü məsələ ki, insanı yüksək məqamdan, yüksək hədəfə çatmasının qabağında maniyədir, o da burada nəfs istəyilər. Hədis belə buyurur, nəfs istəyilər. İstəyilər, görsən, insanı hədəfdən yayındırır. Çox yatmaq, çox istirahət, çox
gəzmək, bunlar görsən insanı mühüm məsələlərdən saxlayır. Bu dördlükdən qurtulmayana qədər əməllərimiz xalisləşməz. Əməllərimiz xalisləşməyənə qədər vücudumuz xalisləşməz. İstəyirsə salih insan olaq, yüksək məqamlara gedib çataq, bu dörd mərhələni keçməliyik. O çox mühüm məsələlərdən biridir ki, bu dörd mərhələyə fikir verməlidir bəşər. Bu dörd mərhələyə fikir versə bəşər, Allah həm onu dünyada izzətdə eləyər, həm axirətdə izzətdə eləyər. Ki, Allah özü hər gün belə buyurur. Nə gözəl buyurur Allahımız. Ənəl əziz, mən izzətliyəm. Mən əradə izzətdarəyin. Kim iki dünyanın izzətini istəyirsə, iki evin izzətini istəyirsə, həm axirət evinin, həm bu dünyanın fəliyutəil əziz. Əziz olan Allaha itaət eləməlidir, nəfsaniyyətə yox. Və o Allahımız bizi də izzətdə eləyər, hörmətdə eləyər və qəlblərə bizim məhəbbətimizi daxil eləyər. Allah inşallah bu günləri tutduğumuz orucları bizlərdən qəbul etsin. Bismillah ar-Rahman ar-Rahim Allahumma arzuqni fihi فزلا ليلة القدر وسير أموري فيه من العصر إلى اليوم واقبل معاذري وحد يا رؤوفا بعباده